Çox hörmətli prezidentimiz Ali Başkomandan cənab İlham Əliyev cənabına və ölkənin birinci xanımı vitse prezident Mehriban xanım Əliyevaya müraciət edirəm. Atam Məmmədov Yusuf Allahverdi olur. 1994-cü il Ağdamın Gülücə kəndində rəhmətə gedib, şəhid olub. Və o şəhid olanda 59 yaşı var idi. Bu isə o deməkdir ki, 59 yaşında bir insan mübariz və qəhrəmancasına şəhid olub. Yəni, bu məmləkətin uşaqdan böyüyə hər kəsi mübarizdir və hər kəsi qəhrəman olmağa qadirdir. Amma atam şəhid olanda məni, anamı, məni övladımı bu dövlətə əmanət qoyub gedib. Biz illərdir ki, kirayədə yaşayırıq. Anam rəhmətə gedib bu yaxınlardan, getməmişdən öncə bir istəyi oldu ki, mən prezidentə müraciət edeyim və mən prezident.az saytına məktub yazdım. Prezident.az saytından cavab gəldi, bu ölkənin başçısından cavab gəldi, amma bu cavabı prezidentin imzası ilə kresloda əyləşən Abşeron İcra Hakimiyyəti və Sosial Müdafiə Nazirliyi cavablandırmadı. Təəssüf. Və mən bugün sizə müraciət edirəm. Çünki mənim sizdən başqa güvənəcəyim, xahiş edəcəyim başqa bir kəs yoxdur bu dünyada. Sizdən xahiş edirəm ki, əvvəla evlə bizi təmin eləyəsiniz. Mənim atam Məmmədov Yusifin ruhu şad olsun. Mən uşağımın boğazından kəsib kirayələrə pul verməkdən yoruldum. Mən də istəyirəm uşağım yaxşı məktəbdə olsun. Mən də istəyirəm uşağım bu dövlət üçün yararlı bir vətəndaş olsun. Bunun üçünsə, mənim yaşayıb yaratmağım üçünsə sadəcə olaraq bir evə ehtiyacım var. Mən özüm sevə-sevə səs verdiyim prezidentimə və onun xanımı, vitse prezident Mehriban xanım Əliyeva xahiş edirəm. Artıq dərəcədə bir ananın istəyi, bir şəhid qızının istəyi, ən əsası bu dövlət üçün azacıq da olan incəsənət aləmində dəyəri olan bir aktrisa teli aparıcı olaraq müraciət edirəm. Xahiş edirəm, məni evlə təmin edin və bundan da böyük bir xahişim var, məni şəxsən qəbul edəsiniz. Çünki sizə deyəcəklərim var və bir şəhid qızı olaraq sizə həqiqətən də ehtiyacım var. Xahiş edirəm, məni qəbul edin.